Ötən gündən itibarən sosial şəbəkələrin gündəmini evokator üzərində olan güllərlə bəzədilmiş avtomobil zəbt edib. Sosial şəbəkə istifadəçiləri arasında müzakirələrə səbəb olan avtomobillə bağlı minlərlə fikir səsləndirilib. Bəziləri onun kimə hədiyə olunduğunu, bəziləri isə avtomobilin üzərindəki güllərin təbii yoxsa süni olması ilə maraqlanıb. Əslində isə məsələnin mahiyyəti tamam fərqlidir. 156 evokasiya şirkəti 8 mart Beynəlxalq Qadınlar günündə qadınlarımızı özünə məxsus şəkildə təbrik edib. Belə ki, 156 evokasiya şirkətinin evokator üzərində olan avtomobil günlər öncədən süni güllərlə bəzədilərək içərisi təbii çiçəklərlə doldurulmuşdu. Səhər saatlarında hərəkət edən evokator və şirkətin əməkdaşları bütün şəhəri gəzərək qarşılarına çıxan xanımları avtomobilin içərisindəki güllərlə təbrik edib. Şirkətin bu addımı isə xanımların üzündə təbəssümə səbəb olub.